Bir müddət öncə televiziyada da bu haqda məlumat olmuşdu, göstərilmişdi və mən də paylaşmışdım. Amma niyəsə görə heç bir qurumu maraqlandırmadı və bu videoda yaşlı bir kişi bu fışqa haqqında narahatçılığını bildirdi. Orada danışdı. Nə qədər insanlar danışdılar ki, burada fışqa yaşayış evinə çox yaxındır, 2 metr məsafədədir. Bu qədər də insafsızlıq olmaz. Bu şirkət və yaxud da heç bir qurum niyə maraqlanmadı? İndi bilirsiniz, bu yaşlı kişi rəhmətə getdi və onun arzusu hələ də həyata keçirilməyib. Heç belə bir mənzərə görmüsünüz. Yaşayış binalarının yanında mobil baza stansiyası quraşdırılıb. Sakinlərin dediyinə görə bir ildir ki, bu baza buradadır. Nə qədər şikayət etsələr də onların şikayətinə məhəl qoyulmayıb. Nəzərinizə çatdıraq ki, bura Masazır Siyavuş Aslan 18 ünvanıdır. Qızım xəstələnibdi, limfa vəzəri şişir. Həkimə müraciət elədi. Həkim də dedi ki, oradan köçüb getməlisiniz də, elə yerdə yaşamağı mümkün deyil. Nəvələrim tez-tez xəstələnir, allergiya olurlar, qusurlar, ürəkləri bulanır. Səlahiyyətli şəxs kimdir? Əl vurmaq olmaz, kameraya əl vurmaq olmaz, qanunsuzdur. Əl vurmaq olmaz, biz jurnalistik, bizim ixtiyarımız var. Burada mobil bazası niyə tikilib? Şura çıxın dedim sana. Düz yaşayış yeridir. Şura çıxın. İnsanlar yaşayır, yaşayış yeri. Deyirəm şura çıxın. Orasını çabuk. Buraya çöldür. Abi eləmə. Telefonunu bağla. Biz jurnalistiyik, siz qanun gözüm var. var. Mən hər şey gücüm çatır. Burada tikintini siz aparırsınız. Tikintini mən aparıram, mən son vaxtı gəlmişəm, nə vaxtı o da olub mobil. Bəs burada bu var idisə, mobil bazanın düz yanında niyə bu tikintini aparırsınız ki? İnsanlar burada necə yaşayacaq? Hər halda çıxardacaqlar da, mənə nə təhvil getirəcəm. Tikinti şirkətinin nümayəndələrindən suallarımıza cavab istədik. Amma suallarımız cavablandırılmadı, hətta bizimlə kobud danışdılar. Mobil bazası Telefonu stansiyası səs burada alıb qıracam ha səni. Neyinirsiniz siz? Qırsaz məsuliyyətə cəlb olunacaqsınız, olmaz. Məsuliyyətə cəlb olunacaqsınız, vətəndaş, olmaz. Hər şey olar. Qəsr MTK-dır. Bura köçdük, bura köçəndə bizə dedilər ki, bu vışqı buradan götürüləcəkdir şəhər dağları. Bu bizə çox təsir edir, nəvələrimə təsir edir, özümə təsir edir. Bunu görmürlər ki, bunu tikən, indi kim qoyub bunu ya? Bilmir ki, burada cəmaatdır, uşaqlardır. Bəs qanun nə deyir? Ümumiyyətlə, mobil baza stansiyasının evlərin yaxınlığında tikilməsi qanunidirmi? Qanunvericilikdə bununla bağlı birbaşa hüquq norması olmasa da, dolayısıyla bu məsələ mübahisələndirilə bilir. Antenin quraşdırılması üçün razılıq yoxdursa sakinlər tərəfindən, sağlamlığa ciddi təhdid varsa, sökülməsi üçün vətəndaşlar məhkəməyə müraciət edə bilərlər. Baza stansiyalarının, o cümlədən antenlərin daha təhlükəsiz yerə daşınması ilə bağlı məhkəmələrin qərarları mövcuddur. Abşeron rayon icra hakimiyyətindən bildirildi ki, sözü gedən antena tikinti şirkətinin mülkiyyətində olan ərazidə yerləşir. Layihədə həmin avadanlığın götürülməsi nəzərdə tutulur.